Bu, ben bunu qadarım səni. Biz ailəliydik. Mən bunu boşuna boşamışam da eləməmişəm. Bizim zaksımız da var. Gəl burada psixoloji maraqlana bilərsiniz. Polisi qadar həyətə görə bu haqqa hesab olunubdur. Şu, ben bu insan, ben yaşayacağım bu üçüncü adamı yaşamış ki, tək yoxu neyse oğlanlar gəlmiş qadar bu insan. Elə xanım, onu hamısı elə baraca bahisi dönüm, öyle bütün hamısı bilirmiş baraca bahisi. O izlesene insanlara gəzmiş, elimiş, boş söhbət hamısı. Onlar özünü təmizə sarması ilə qadaram ki, təmiz olsunlar. Başını ben kırmışam, kırmışam. Elə de hələ şeyde görər ki, amma ben onu nə fısaq, nə sikret batırmamışam. Bu insan taboj keçir. Post, neyse işte postlar keçir. Postlar, şey, taboj aynı postlarda. Deyilək, takvimde bakan deyilək ki, gözün içine bakırlar. İlişkin əkisi var, deyilək ki, kim elifti, kim elifti, nə qarifti. Boş söhbətli qadar, bak hanım. 3 ay geçmiş şeydi, bu prosesinin özləri fotosez edilək ki, yalanlı, afristi ilə ki. Şuana görə, boş söhbət damısı. Mən ona şuansız verən dönem o insana. Məni xəyat elə insana, şok düşmür elə insana. Ki, hər şey qanun qaydan olsun. Bu yalan söhbət xanım qadarım səni. Tabojunu, qanun qaydan keçiblər, gəliblər. Peset pasportlarını vurup gəliblər. Bu insanı ben telefonu tutmuşam xeyretin. Ona göre bu şey. Ben bunu da dövmüşem de eylemişem. Dövmemişem ben bu insanı. Yalan söhbət damsa. Ben de razıyam kadınım sen. Ben de bana partlayıram. Kim onun yayıftı? Ben razıyam. Tutulsun. Eğer ben yayıbsın. Eğer bizim sen de kim yayıbsın da tutulsun. Ben razıyam. Bizim sen onu elemifti. Onu elim özünçüler elifti kadın. Özünçüler. Onu başka da mifti. Ben de razıyam. Kim onu elifti? Qoy tutulsun. Ben razıyam. Allah qı razıyam. Qoy tutulsun. Ben de o razıyam Quran haqqı. İmam Söhqı razıyam. Kim verifti qadrəm sağ? Öz şey araçlı tapsınlar. Kim verifti? O kim verifsin? Razı. Kim verifsin? Qoy tutulsun. Cəhbi olsun. Ben de razıyam. Qoy tutulsun. Allah qı tutulsun. Ben de işler olsun. Ben de havalam ki bu nəyə lazım bu xəli hərəkətlər. Qadrəm sağ. Ben bunu deyelim mənim demişəm. Ondan sonra sildim Allah haqqı. Quran haqqı sildim. Allah haqqı deyim. Onu prosto daha sen göndermişim ki bana gelsin anası aparsın kız aparsın. O gel aparmırdılar. Onu öz içeri elif kadarım seni. Kur'an hakkı ben onu yaymamışam. Acaba onu kadarım sen ben bunu diyelim ben demişim. Ondan sonra sildim Allah hakkı. Kur'an hakkı sildim diye. Allah hakkı diyeyim. Onu pasta daha sen göndermişim ki bana gelsin anası aparsın kız aparsın. O gel aparmırdılar. Onu öz içeri elif kadarım seni. Kur'an hakkı ben onu yaymamışam. Acaba kadarım sen ben bunu diyelim ben demişim. Ondan sonra sildim Allah hakkı. Kur'an hakkı sildim diye. Allah hakkı diyeyim. Onu pasta daha sen göndermişim ki bana gelsin anası aparsın kız aparsın. O gel aparmırdılar. Onu öz içeri elif kadarım seni. Kur'an hakkı ben onu yaymamışam. Acaba kadarım sen ben bunu diyelim ben demişim. Ondan sonra sildim Allah hakkı. Kur'an hakkı sildim diye. Allah hakkı diyeyim. Onu pasta daha sen göndermişim ki bana gelsin anası aparsın kız aparsın. O gel aparmırdılar. Onu öz içeri elif kadarım seni. Kur'an hakkı ben onu kadarım sen ben bunu diyelim ben demişim. Ondan sonra sildim Allah hakkı. Kur'an hakkı sildim diye. Allah hakkı diyeyim. Onu pasta daha sen göndermişim ki bana gelsin anası aparsın kız aparsın. O gel aparmırdılar. Onu öz içeri elif kadarım seni. Kur'an hakkı ben onu yaymamışam. Acaba qadarım sən bu şəkilərimiz photoshopdur qadar. Mən inanmıram da eləmirəm də. Nə yaxşı bu 3 ay çıxmadı indi çıxdı qadar. Bu qadarım sən photoshopdur. Mən inanmıram eləmirəm də. Bunlar hamısı özləri lifti. İnanmıram da qadarım sən. Özəl təmizə çıxmadı. Özəl təmizə çıxmadı. O da təmizə çıxmayacaqlar. Ona şeydir, farklar var hər şey. Bəli qadarım uşağa görə eləyir. Özü özü elif yalanlar. Bu hamısı yalan söhbətdir qadarım sən. Photoshopdur bu hamısı. Bəli bu adam... Bu adam taboş elifti. Elifti. Dört tane taboş. Burada gidip dört tane taboş. Ne yaş taboş soruşmuş ki? Şey, bir insana soruşmuş ki? Sen de böyle gördü, üzüldü, gördü. Hamısı sorsunlar hamısı. Kadın sen. Cenek bir diyorum, indi verdi. Kadın sen. Cenek dedim, şu an ona ben vermeyeceğim. Kadın sen. Ehlas kadın şu an düşmür. O zaman çekmiş yoldaşı, deniz çekmiş yoldaşınızı. Ben de zaksı olarak yaşayacağım bu insanı hayret edeyim. Yox qadarım ben. Xəyanət eləyən qadını ben qəbul eləmirəm. Qurum olmasa. Mənə xəyanət eləyən qadın lazımdır. Uşaq da özü böyüdəcəm, eləyəcəm. Mən öz uşağım üçün həyatda yaşayıram. Mən onu uşaq verən dönəm. İstəyir nə qarı qarşı uşağı mən verən dönəm. Məni xəyanət eləyən qadını ben qəbul eləmirəm. Uşağı düşünən qadın məni düşünməməlidir. Uşağı düşünədi, xəyanət eləməyədi. Qadarım sən. Bu da qız uşağıdır. Qız uşağı öyrədə qoyub gedirdi. Elə hərəkət edirəm, uşaq olub bütün hərəkətlərimi bana söylüyoruz. Başlayalım uşaq.
Uşaq söylür, ey uşaq qanı. Başa düşürəm qadınım sən. Mən sit nə qaraqsın, bana xəyat elə qadın bana lazımdır. Sit dünyə üçlə də gödən bana lazımdır. Mən o adı, o insan mənə təri ölübdür. Şov, tuardır mənə tuardır. Gəlin maraqlana bilərsiniz buradan. Kim bilərsiniz bütün millətdən, Azərbaycanın maraqlanmasını, nə rus qadınlar. Qadınam, xanım, boş söhbət damısı. İnanmısınız? Gəlin bura, gəlin burada maraqlanın, acaba rus qadın ailə qurmuşuzdan. Gəlin maraqlanın, gəlin maraqlanın. İşi bilim, işi o da, yanına o da söz çıxdır, həmin qadın söz. Gəlin maraqlanın, kim... Yox, dəyəl, kim bilərsiniz, gəlin maraqlanın burada, öyrəniz kim bilərsiniz ki, acaba rus qadın uşaq varsa da, acaba rus qadın varsa da, gəlin maraqlanın. 9 ay gəlin olsa da, mən rus qadın uşaq bular. Qadınam, işi o məhvə çıxmalı, boş. Qadınam, hamısı boş söhbətlədir, qadınam sən. Yox qadınım, mən xəyanət eləyən qadını mən qəbul eləmirəm, qurum olmamışsa. Mənə xəyanət eləyən qadın lazım deyil. Uşaq da özü böyüdəcəm, eləyəcəm, mən öz uşağım üçün həyatda yaşayıram. Mən ona uşaq verən deyiləm, istəyir, nə qarın qarşı uşağı mən verən deyiləm. Məni xəyanət eləyən qadını mən qəbul eləmirəm. Uşağını düşünən qadın məni düşünməməlidir. Uşağını düşünəndir, xəyanət eləməlidir, qadınım sən. Xanım. Mən nə bilim, bunlar stop qoyurlar, eliflər. Gəldim ki, gətirəm bunları bura. 2006 gəldim, gətirəm bunları bura. Onda qadam sən, sabahın yoldaşları qoyur Azərbaycanda 5-3-ü gəlir. Onu gələk ərinə xəyanət eləməli qadın. Gedirdim. Qadın gələk özünə görə namus saxlamalıdır. Ərinə görə namus saxlamalıdır qadın. Gedirdim, gəlirdim, eləyirdim. Pul göndərdim, bazarlar göndərdim. Gedirdim, 8 ay, 9 ay qalıb eləyirdim. Bilsə, onu gələk qadın xəyanət eləməlidir, gələk. İyuldan gəlmişim, sən çabırdın. İnsan özü namus saxlamalıdır. Ərdə görə namus saxlamalıdır öldür insan. İyuldan gəlmişim. O, işte ki, özü prav çıxarsın, zaman içində. O da prav çıxaramayacaq. O özünü elədi xəyanəti, xəyanəti, elifdir o adam. Boş söhbət ki, o adam özü təmizə, siz namaz etdi, özü təmizə çıxarsın. O boş söhbət namazı qadarım səni. O fotoşa göndərdi, burası göy, burası göy. Niyə 3 aydır bu adam? 3 aydır indi göndərdi. Taborcu keçdi, posta keçir, sahib yoxlar ki, deyilər ki, nə olubsa, kim səni vurubdu, sadəcə şikayət elə, bu boş söhbət qadam səni, biri marşuda gedibdi, Azərbaycan ətə gedib çıxıbdı, 3 ay dintimə indi çıxdı bu. Özüm istəmə gedib gəlmişəm burada, 8 ay, neçə ilərə qalmışam burada, boş söhbət qadam sən, qadın, kişiyə gəlir yox, özünə gəlir namus saxlamalıdı qadının, ərinə gəlir yox, söz qadınam sən. Qadın Beylur qadınım, Həsən Beylur qadınım sən. Söz, sağ olun xanım. Sağ olun qadın, sağ olun. Hamısı yalan dalılıq haqqı. Gəlin balaqlanıq. Gəlin balaqlanıq xanım, hamısı balaqlanıq. Kimin ona orada olmuşam? Kimin o şey 17, 17 orada olmuşam? Kimin 18 orada olmuşam? Qadınım xanım, tabor giri yoxlu, tabor giri hamısı var. Girişim, çıxışım, teriz bakı. Hamısı boş söhbət xanım bu hamısı. O boş söhbət giri, alə qurtu. Mən o insana xəyanət, o insan məni xəyanət elibdi. Boş söhbət, hamısı boş söhbət damısı. Tevvalı qız uşağıdır, düşmür o insana. Tansunlar, et tansunlar ki, hələ şəkillərini çəkib telefonu şeylirlər. Özləri təmizə çatmasınlar. Uşaq zat verəndə olum onlarına. Sana xarici pasportu mən almışam, 3 yaşından kimi. Hə, düz, onlar, indi 5 yaşından. Taborcu qanun qanuna gəlib keçirir taborcunu. Hə, peçiz vurub keçirir qanun qanuna ilə. Boş söhbətdir hamısı. Taverisin şəkil, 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 şəkil göndəcəm sizə. Bu hamısı boş söhbət, özləri təmizə çıxamazsınlar. Hamısı var, taqazası var. Harada şəkillər, hamısı taqazası var. Boş söhbətdir hamısı.